Son bir ilde Devlet Sosyal Müdafiye Fondu yaşa göre pensiya təyin olunduqdan sonra azı 6 il işlemiş 6297 pensiyacının pensiyasını yeniden hesablayarak artırıb. Bu arada Əmək ve Əhalinin Sosyal Müdafiyesi Nazirliyindən bir aza məlumat verilib. Qeyd edilib ki, əmək pensiyaları haqqında qanuna əsasən vətəndaş yaşa göre pensiya təyin olunduğu gündən itibarən işləməyə devam edersə, her 6 ildən bir onun hesabında toplanmış sosial sığorta haqqı 72'ye bölünerek onun pensiyasının üzerine əlavə olunur. Bu da işləyən pensiyacılarının mənafelərini daha dolğun təmin olunmasına imkan verir. Həmçinin yaşa göre pensiyaya çıxdıqdan sonra işləməyə devam edən şəxslər arasında sosial sığorta sistemində aktiv iştiraka marağın artmasını stimullaşdırır.